Bakın. Bakın, bak bu oğlanlar o evden kopyalardır. Bakın, bak bu gördüğünüz o bizim kətdəndir. Abbas Axundov. Burada Mehracın bayısı oğlu. Ermənin başını aprel döyüşdə kəsib gətirən oğlanı indi biraz qaranıb düşübdü. Bu Elnur, Fərzəliyev Elnur. Ölüsü dirilib, dirilmək deyilir, hamısı yarımca, hamısı xəstədir. Neçəsi dəlixanada dəlidir bu satıb aprel döyüşdə döyüşən oğlanların. Anası deyir ki, kaş mənim də oğlum öləydi, ayvalda. Elmar Allahverdiyev. Kəşfiyyatın rəisi Elmar Allahverdiyev. Seysona döyüşüb. Baxın, nə səbəbə görə? Nədir səbəb? Erməniyə güllə atıb, daylarına güllə atmışdılar. Niyə erməninlə döyüşən oğlanlar, əsl kişi olan oğlanları məhv elədilər? Hə? Sizə bir söz deyim, utanacaq heç bir işimiz qalmıyor. Bu uşaqların əksəriyyəti bu saat anasına deyir ki, ana deyir, mənlə deyir, incimək. Axşam Məhsəti bacı ilə danışıram, o Məhsəti bacı ilə ki, onun oğlu, kəşfiyyatçı oğlu, erməni snayperçisini öldürüb, 1600 hərbi sursat yığıb gətiribdi. O oğlana birinci deyirlər milli qəhrəmansan, qəhrəman adı verəcəyik. Sonradan o oğlana 16 iş verib, ağır işgəncələrdən keçirdib, atıqlar içəri ki, sən niyə erməni öldürmüsən? Baxın, parka, o parka mən 3 ildir gəlib gedirəm. O prezident aparatı deyil, 3 ildir gəlib gedirəm. İndi xahiş edirəm, əgər canlı yayındırsa buradan qoy, məni qəbul eləsinlər. Mən buradan səlahiyyətli şəxslərə yerə də çağırış edirəm. Qəbul edin, bizə bir söz deyin. Biz Ermənistana qulluq edirik, yoxsa Azərbaycan dövlətinə. Mən öz dövlətimdə yaşayıram. Baxın, gətir, göstər. Mənim balalarım bu cür üzə durubdur ki, mənim atamın qanını mən bu cür alacam. Mənim atamı nə səbəbdən öldürdülər, indi versinlər mənim balalarıma, çıxıb açıqlama versinlər. Mənim balalarım 3 ildə ata yolu gözləyir. Mən uşağıma deyirlər ki, məktəbdə atan hanı anan gəlir, deyir ki, deyir mən o, mən heç kimə cavab verə bilmirəm. Deyir, mənə deyirlər ki, atan şəhid olub, heç bir suala cavab verə bilmirəm. Mama, mənim atam şəhid olub, deyirəm ki, şəhid kimi bir şeydə ama verən yoxdur. Sabah bu övlad böyüyəcək, nə cavab verəcək? Övlada necə xidmət eləyəcək? Mən şəhidə bu kürə qalmalı idi. Necə xidmət eləməli idi? Hayınlar, bax, mənə deyirlər ki, bunu tapmırsan. Bunu niyə görə tapmırsan? Öz ermənilərimiz. Mənim balalarımın haqqını havaq verəndə, mən də onun əmrini icra eləyəcəm. Gəlsin, tutsun bir cana boş göm, öləndə də kişi kimi öləcəm. Bu dövlətdə heç kimdən qorxmuram. Bu telefonun şəklini çəkin bala. Bax, mənim oğlum adi bir telefon, hələ də prokurorun vurduğu peçadı çəkin abınız. Vurduğu prokurorun peçadı, hələ deyəkdə. Bu məktubun içindədir. Yazır ki, Erməniyə kadı mənim oğlum Nəcmədin Sadıqov əvəzdən Erməniyə döyüş xəritəsi hazırlayırdı və Erməniyə ötürürdü. Bax, adi bir maxi, onun da telefonu bu olub üstündə. Hərbi prokurorun peçadı üstündədir. Baxın, çəkin balalarım. Ana, hüquq varisə imtina eləyibdir. Mənim 3 dənə ərzə aparmışam hüquq varis kimi. O oğlu doğan mənəm, o oğul mənim oğlumdur. Ay alçaq bəqəylər Şəfayət İmranov. Ay ermənilər! Xanlar Məriyev şərəfsiz. Sən məni qeyri-qanuni uzaqlaşdırmışsan. Əlimdə ərzilərim var. Ay Şərəf Ovçu Hikmət Həsənov. Ay bu əmri verən Rus tayfasından əmələ gələr. Ay Rusa Erməniyə qulluq eləyən uğraşlar. Cavab verin bizə. Nədir Erməni cülləsini aldı? Mənim balamı niyə işgəncə altında öldürürdük? Əsr kişi idi ona görə. Mənim uşağımı təpəsinə Erməni cülləsi yağmur. Mən də qoy məni öldürsünlər onlar. Mən də ölmək istəyirəm. Belə dövlətdə yaşamaqdansa bu cür öz ermənilərimiz rahat olmaq da ölmək istəyirəm. Hara deyək dərdimiz? Verin oğlumu 30 illik zəhmətin balamı verin. Niyə çöllərdəyəm mən? Niyə xadimə işləyirəm böyüm mən? Mən bala böyütmüşdüm ki süpürgəçi olam. Hələ o süpürgəçilikdə də deyirlər burada da işləmə. Çıxaq bu ölkədən xarici vətəndaşlıq istəyək. Nə üçün? Qardaşlar, Allah'ın da 16 ildir mənim oğluma həbs verilir. Məsələni bilirsiniz də nədir? Yaxşı bilirsən nəyə gəlmişsin. Sən bizi yaxşı tanıyırsan nəyə gəlmişsin. Ya qəbulə gedək, ya da kim intervyu verir. Başqa, burada intervyu verir. Ya qəbulə gedək, ya sözü deyin. Qəbul istəyirik, qəbulə gedək. Gəlmə oraya dəmək. Orada yoxdur, qəbulə gedək. Gəlmə oraya dəmək. Gəlmə oraya dəmək. Siz bizi yaxşı tanıyırsınız. Orada qəbul yoxdur. Gəlin, gəlin. Hara gəlin? Gəlin, gəlin. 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 Gəlin, gəlin.
keçmirəm. Ona gel. Qəbul edir Şəkiyə gəldi prezident. Dedim keç istəmirəm. Prezident aparatını yandır. Nə olur? Bir səkin səkin. Vətən səkin. Ha? Sən qalan yerdən mənə gəlməmişsin. Mən burada durmuşam. O da heç kəs getməsin. Burada dur. İndi ki o. Mən gəldiyə yer olmalı orada oturmuşum. Qaç çəkiz almışdı. Ara keçmə. Lağar. Bu ona var. Hal-hazırda mənim evladımı 16 il iş veriblər. 29 sentyabrda mənim evladımız Ali Məhkəməsi keçirilməlidir. Mən prezidentimizə deyirəm. Mənim ailəm gedib o vaxtı Bərdə korpusunda hikmət mafiyasının alçağı onun mavini. Hikmət Həsənov. Baba Şamit ne demişti? Demişti ki, bu işe son koyuyorsun. Necə olur ki işkəndə öldürürəm. Vəzifəsi rüsbəsi qalxır. Hələ işlərin sonra təhlükəsizlik xidmətinin rəisi. 700 hərbi hiss, 700 hərbi hissəni kamerə getir. Teymur Məmmədov, öz hərbisləri işkəndə edir ki, denən erməni yeşdirirəm. Bir kamerik de öz hərbisini ona cavabdeh olduğu halda işkəndə edir ki, yardımı denən erməni yeşdirirəm. O hərbisləri niyə qırırdınız? Niye? Ermenistan'a vereydiniz. Yani bireydi ki Ermeniler kırır. Azerbaycanlı adını Azerbaycan'a kara leşe yakmayaydınız. Azerbaycan'a bu cür ağır leşe yüz illerde yakılmayıp, yüz ilinden sonra Azerbaycan temizlerse bu kara leşe temizlemeyecek. Ermeni Azerbaycan eskerini bire verelim. Yalansa sizin zatınıza lanet. Biz ne kadar yedik bağda xeyir gördük. Hamınız bir o kadar xeyir görür. Heç kazandığınızı yemeyin. Ben çektim, siz çekin. Hamınız insansınız. Hamınız Allah'a başlanır. Ailesinin gününe salmak istiyor. Ona göre de bu gün değil. Yani benden alsak, üstün oradan kabak olan... Hamısı öz Ermeniler bizi idare eder. Burada bir şeyi unuturam. Benim ben Türk aşığıyım. Ben Türk istiyorum. Kanımız bir, adımız bir, soyumuz bir. Ben bir daha müraciət eləmişəm, yenə eləyirəm. Ey Türk kardeşlerimiz, ey Erdoğan, Ertuğrul'un timsalı da seni tanımışlar. Kömək eləyin bizə. Azərbaycan xalqına kömək eləyin. Özümüzün kere özümüzü kırır. Öz ermənilərimiz özümüzü kırır. Balalarımız işkəncə altında öldürür. Hayır müdafiə nazirliyi. Hərbislərimiz işkəncə altında ölür. Türk kardeşlerimiz eşidin bizi. Bizim Azərbaycanda dalda ayağımız kalmayıbdı. 3 ildir mən yalvarıram. 3 ildir mən ağlayıram. Ancaq bir kez çağırıb demeyib. Balamı öldürürler ama bilmirlər mən hardayam, necə yaşayıram. Bir dərisiz, bir subutsuz tələb elədiyim üçün her şeyden kəsiblər. Her bir şeyden. Yaşamaq haqqım yoxdur. Mən bu dövləti vətəndaşıyam. Ama buradan deyirəm, Türk kardeşlerim, benim sesimə ses veren yoxdur. Benim harayıma ses veren yoxdur. Biz diri diri ölürük. Mən indi Erdoğanla tələb edirəm. Eləmişəm dəfələrlə yenə tələb edirəm. Çağırın məni. Zəhmət olmasa. Çağırın məni. Zəhmət olmasa aşağıda. Ara gedim. Mən bir ildir yanvar ayına sərəf vermişəm. Hərbiçi paltar pulu hesablarını. Niyə mənim bağlarıma versinlər nə? Mən paltar pulu alıyorum. Bu gün mən uşaqlarım gəlir. Ara gedim. Gəlin keçin oturun, heç ara getməyəsin. Heç ara getməyəsin. Heç çəkin oraya. Cavab versinlər bizə. Balalarımızı deyəm. Balalarımızın bunları. Damaza boşaldın. Balam işəcə olduğum mütəli bala sensin. Ermənilər, öz ermənilərimiz. Bilin Azərbaycan xalqı biz ermənilər idarə edəyək. Bilin bunu. Azərbaycanın qeyrət doğmaları siz de bilin mədələrlər. Zahmet olmasın. Kesin kabaklarını taşıyın. Kesin. Buraya boşaldın. Yolu boşaldın. Gel tehdit edin beni defalarla. Asfalta yapıştıracağım. Kesin. Bu evin bağlarına asfalta yapıştıracağım. Yapıştır beni asfalta alçaklar. O bir gayretler. Ölüm olsun. Tamam. Ölüm olsun. Başına git. Bana bir şey yapırsan dönmesin.
Balam işkence aldı, dövdü ermenilerimiz. Öz ermenilerimiz. Neyinem sen, 3 yıldır gelirim. Ne kömeyi diyelim sen bana? Ne kömeyi diyorsun sen? Gel yalandan kalmışsın. Gel bana ne yapacaksın? Bu tarafa bir defa demeyeyim bunu ya. Hay Allah, bana öldürmüş ya. Ardasa. Ha, ne kabul yok? Ha? Yeni göy dağıdası. Ancak o ölen şahsiler hamısı vətən pərvəz, vətən oğulları idi. Can qoyanlar idi vətən üçün. Aqlı dostların xidmət edənlər idi. Prezident onların hamısını qol sat bağışlayıb. Sən bunu təqdim edir. Bizim vətən xalqlarında hamısı. Niyə? Səbəb nədir? Nəyidir, nəyidir günahı? Mən oğul böyütmüşsünüz yaralarınız kimi. Nəyidir oğlumun günahı? Neydi bizim evlatların günahıydı? Şimdi hepsine de yatı, torbak altında yatı. Niye? Ben de senin anan kimin anan. İlham Aliyev atsın bu adı. Allah bize cevap vermiyorsa deme o cinayetkardı. Bu cinayetin başına İlham Aliyev durur. Söz vermirsiniz. Niye bir hala halayla söz vermirsiniz? Ben bir anaya niye sesine söz vermirsiniz? Ha ben geyirem. Zahmet olması kesin rahat. Zahmet kesin rahat. Hamuzasızdan korkursun. Hamunuz. İlhamdan korkurlar hamısı. Teşkilatçıdan korkurlar. Cehennem el yapsın. Cevap ver. Onlar ancak öldürmeyi bilir. Sen bu işin başında oturan şahs sen. Çık cevap ver. Bize cevap vermeli bu. Cehennem el yap. O öyle böyle oturmayıp orada. Onu prizde tayin edeyim. O bu işlerden meşgul olan şahsı. Salahattin şahsı. Cevap versin. Mehmet Ali boş yere pul almır. Devletin büdcesini dağıtmasın. Boş yere. Ben hemen vazifeni boş yere. Büdcesini dağıtanlar da başında otur. Özü için. Son günler baş veren halde. Niye çağırdı polisleri dökülsen? Vay be yaşadın polisleri. Polisler yaşasın. Çağırma damatın ziyatı durma damatın. Benim de oğlum var idi onlar kimi. Hepsi sebebe göre öldürdüler oğlum işkence altında. Hepsi sebebe göre. Niye cevap vermirsen kalk katil sürüleri. Nefesim aslında son zamanlar baş verenler bir daha sulu edeyim ki. Biz 17. ilde. Bana da kaytarın alçaklara yerimeniler. 17. ilden bu yana biz her defa diyorduk ki her birer. Hakikaten vatanını seven insanlara divan tutulur. Son hadiseler, diversant grubunda tutulmuş ermenini getiren insanların her birden uzaklaştırılması ve onların cinayet işini açılması bir daha subut edildi ki biz dediğimiz aslında hakikaten uygundur. Bugünlerde biz defalarla bunu deyirdik. Ama hiç kimse buna inanmak istemiyor. Ama sonra hadiseler gösterdi ki bu aslında olduğu gibi aslında bu eyni vəziyyət bizim dediklerimiz öz səsliğin tapağında devam edilir. Yani biz her defa deyirdik ki bu mikrofonlar ve bu insanlar yalnız bu işten məşğuldur ki Azərbaycanlı ləkələsinlər, iğrenci bir vəziyyətdə çalışsınlar ve gururunu azaldır. Azra bilərsən bir ananı yaşamak havası göndürmək tədəbəkdir. Bir ananı her şeyden alalım tədəbəkdir. Ay sizin canlı havası bana söylesin. Amin, amin, amin. Ne tersin? Bir an sen birbirine çekil. Sen insanı ben yaparım. Ay katil sürüsün. Ben ölümüm günden günden beri hazırım. Her gün ölürüm ama bir gün ölürüm. Ben öldürürüm. Öldürürüm. Ermeniye bir şey gelme. Ölmek istiyorum ben. Adalete uygun olan tövbe. Ben ölümden korkuzum. Oğlum işkenceyle öldürüp ben ölümden korkuzum. Katiller. 16 iliş verirler. Ermeni Türk getiren oğlana 20 iliş verirler. Bağdat senin yanında oturup özünü portuk gibi gösterdi. Ara milletimizin gözünü özünü sokur için. Ermeni getiren Ermeniler bakın Azerbaycan salgınları yakmar içinde sağlıyor. Ama onu Türk getiren oğlanın valideyni ona ne yaparsa onu yiyor. Benim evladım hal hazırda oturup 16 yıl neden ötürü oturuyor? Ne sebebi?
sebep oturup 45. mahkemeye çıkacak, dağlı mahkemeye. Gelir sübut olunmadan kimse hansı alçağın şeyine göre oturmalıydı. Babet Samüs'te deyilmiş ki, benim yoldaşım gelip şu an talep edildi. Deyilmiş ki, bravo size Prezident İlham Əliyev bu sohbete salahiyet çatmır. Bunlar hansı dövlətin bəs qurumuymuş ki? Hansı dövlətin qatillərdir? Hansı dövlət işləyir bunlar? Bizim Prezidentimizin bunlara gülsən. Xanlar, kimdir bizim prezidentimiz? Xanlar Vəliyev bu xutasıyla Hikmət Həsənovun mafiyası Azərbaycan dövlətini dağıtdı. Bütün Azərbaycan xalqının evlatlarını fıtıqlaşdırmaya apardı. Nədir bunların əsas səbəbi? Onu tutsunlar, açıqlama versinlər. Haqqadara söz yerini tapsın. Biz tələb edirik. Prezidentdə tələb edirik ki, belə alçaqları, Hikmət Həsənovları, Xanlar Vəliyevləri, hamısının axırına çıxmağın vaxtı çatıbdır. Hamısının vaxtı çatıbdır. Onları biz deyirik, onların üçün sonuna çıxmaq vaxtıdır. Siz əgər onu bacarmırsınızsa, İcazə verin, xalq özü, həmin o Hikmət Həsənovları, Nəzməddin Sadıqovları, Zakir Həsənovları, Nəzməddin Sadıqovların axırına çıxar. Başdırın, haqqadalatı ortalığa çıxartmaq vaxtı çatıb düşür. Nə qədər dözmək olar? Mənim balım milyon altın gətməlidir. Öz işkəncələr, burnun qırıblar, əyək barmağın qırıblar, əl barmağın qırıblar, başını toka veriblər. Bu hansı dövlətdə olub? Heç kinolarda belə işkəncələr olmuyor. Bizim tələbimiz odur, 29 sentyabrda mənim oğlumun Ali Məhkəməsi keçirilməlidir. Həmin Ali Məhkəmədə son söz deyilməlidir. Haqq ədalət ortalığa çıxmalıdır. Onun balası yol gözlüyür. Mənim adım Əhmədov Şemur, Əhmədli Müşkür, 16 il iş alıb. Nə 16 il işləyib. Hal-hazırda Kürdəxanda yatır. Nəyə görə oturmalıdır? Bəli, 4-cü ildir içəridən. Heç nədən, dəlisiz, subutsuz içəridən onu yatırdılar. Nədən ötürü oturmalıdırlar orada? Mən xahiş edirəm, vətənə verirəm. Deyirəm ki, bu ədalətsizliyə son qoyulsun. Prezidentimizdən dəfələrlə demişik, gəlmişik, demişik ki, bu alçaqlar sizin qocağınızın başında oturanlar, sizin ayağınızın altını qazanlardır. Siz ona çox da bir bağlamayın. Bunların axırına çıxmaq vaxtınız çatıbdır. Sərəncam verin, qoy balçaqları təmizləsinlər. Başdır bu haqqa adalətsizlik Azərbaycanda baş alıb gedir. Adaləti gözləyən oğlanlar hamısı gedib döyüşür səngərlərdə. Amma adalətin başında sizin ətrafınızda oturanlar altdan-altdan xunta yaradır, mafiya yaradır, rüşvətxorluq yaradır. Bir ölkədə, bir yerdə 1700 hərbisini yığalar, orada hərbi prokurorluq olar, orada Şəfaət İmran, General Mayor Şəfaət İmran olar, orada müstəntiq olar, orada da işgəncə altında hərbi səhərlədirlər. Bu nə deməkdir? Müdafiə Nazirliyinin işçilər hamısı qəşək bilir. Hərbi prokurorlar, Müdafiə Naziri, hər ikisi hansı dövlətə işləyir? Bu xalqın deyirəm, mən əvvəl demişəm, deyirəm. Onların qanı Azərbaycan qanı deyir, onlar ermənidir, onlar erməniyə, Rusa, Gürcəyə, hara işləyir, mən bilmirəm. Niyə araşdırmırsınız, indən sonra üçün lazımdır? Niyə araşdırmalıdır? Əslində, may ayının 7-dən sonra cinayət işi başlanılıb, amma baxmayaraq ki, hadisələr ayın 1-dən cərəyənləməyə başlamışdı və işgəncələr 7-dən... Altında artıq mənim oğlum ölmüşdü. Ölmüşdü, amma cinayət çıxmışdı 7-dən. Bütün orada həbs olunanlar ayın 7-dən. Bəs bu 7 günü onlar qanunsuz saxlanaraq, niyə görə öldürüldü? Oğru, niyə aparıb öldürdünüz balamı? Ay, varan qız ölsün sizi. Onlar ilk şöbədə ilk... Şadlar asılatın dağılsın, dilə yetən yalıyasınız balalarınızın qanını. Abi, qeyrətlə. Bunlar da elə Müdafiə Nazirliyinin əməkdaşları idi. Birbaşa Müdafiə Nazirliyinin nəzarəti aldı. Ayın üçü günü, nasıl olacaq, elə deyil. Ayın üçü günü, mənim qərarımda yazılıq Şəfaət İmranovun sədirliyi altında... Bu mənim övladımdır. Baxın, bu mənim övladımdır. İşgəncə altında barmaqları qırılıb. Ayın 30-dan birinə keçən gecə həbs olunub, 8-dən qeydiyyat alıblar ki, 8-dən iş başlayıb. Çək ki, sən də məni çək. Göstərərsən, çağıracaqlar məni də. Narahat olma. Heç kəsdən, Allahdan başqa heç kəsdən qorxmuram. Bax, budur mənim övladım. Bax, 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 baxın. Bu məhkəmədə çəkilib. Məhkəmədə. Baxın, bunun barmaqlarına baxın. Bu övladın barmaqları hərbiyə gedəndə belə idimi? 4 dənə barmağın 4-dündə Hikmət Həsənov qırıb stolun üstündə plastik turbalarla onunla qırıb işgəncə altında külək ondan da pisdi dişləri qırılıb. Yəni bu dövlət başçısı hara baxır, mən nəyə göstərim bundan sonra?
Sen bir subut getir ortaya koy. Şahingöz, Terlan, Azerbaycan bir, Azerbaycan iki sputiklerimiz var. Çıkart koy ortaya. Eğer böyle müşahede edebilirsen sen harcı dövleti. Özünü öz dilinle değilsen. Sentyabr ayının 26'sında, 2018. yılda. Hani çıkart ortaya koy. Göster onu. Ayağında göster bu böğreğine geçsin. Benim balamın sen de balan çekseydin. Benimle de ses çıkartardı. Kışkırmalıyım ben. Üçün beş aydı ben zulüm çekerim. Ses ver sakit olabilmem ben. Hayır o halı halk yaşasın bizim sesimizi ki. Halbini bugüne koyan bizim prezidentti. Hamınız çekin bunu. Bakın bakın. Bunu ben demirəm. Bunu prezident İlham Əliyevdi. Deyir ki, nəinki öz dövlətimizin sərhədini, iki dənə Skype pekimizlə bütün dünya dövlətə sərhədlərini izləyirik. Deyir ki, günə qədər niyə bir subut çıxartmamıza, niyə bir dənə subut Ver kafana. Gel otur be Cabra, Cabra, Cabra maşınla, Cabra. Yok hep, bunun kapısını açtı bu kimin değil. Cabra da sen bu kapısını açtı. Gel. Kesin hanım, sizden mi sandın? Kesin, yola boşaldın. Ben kabul edemezsem, kesin.
Mən bir ara kimi mən uşağımdan düğün imtina eləmirəm. Amma mənim prezidentim varsa çıxsın mən bağlarıma cavab versin. Bir prezident deyir ki bizə bizə siqnal göndərir. Bizi qoyub YouTube-a bizim bu sözlərimizi. Siqnalı qoyub bu sözümüzü qoyub bizi reklam edirlər ki düt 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 düt. Siqnalı nə formu verək, nə sort da verək. Nə tər verin, bax siqnaldır da. Niyə bir dənə qeyrətli oğlanlarımızdan qabağa durub deyən yoxdur ki, aparın qəbula görün bunların atası kim idi, nə idi, nəçi idi. Mən nə gəzirəm bu gün burada, mən ailəm başım üstündə olsa hər halda gəlmərəm da, mən xoşuma gəlir. Hə? Mən gör nə qədər məcbur olmuşam, mən uşağıma cavab verə bilmirəm. Hər bir məktəbdə hamı sorunsun, atam niyə ölübdür, anam niyə gəlir? Deyir ki, atam bilmirəm. Deyir, şəhiddir, deyir, yoxdur. Mən balama deyə bilmirəm ki, atan şəhid olubdur. Niyə? Bir dənə quru adını istəyirəm da, bir dənə sənət parçasını da versinlər. Mən iki dənə əsgər gördürəm. Mən sabah Bayakubatın qabanda deyəndə ki, mən balamı vermirəm, qatil dəstələrdir. Mən ailəmi öldürüb üstümə göndərən qatil dəstələrdir deyəcək. Niyə? Nə səbəbdir? Niyə mən çıxsın cavabımı versin da, qardaş? Ki, görün, mən ailəmi nə səbəbdir? Mən ailəmə heç bir cinayət işi açılmayıb, bəs niyə öldürüblər? Hə? Mən balalarıma nə cavab verəcəm? Mən balalarımı kimin üstündə, kimə deyib, hansı dövlətə deyib mən balamı əsgərə göndərəcəm? Hə? Başınıza dönüm, nə istəyirəm ki mən dövlətimdən? Haqqımı versin da, haqqımı tələb eləyirəm da. General Hikmət Həsənov kim idi ki mən ailəmi öldürürdü? Kim idi çıxsın nə cavab versin? Məhkəmə hakimləri deyir, sən ixtiyarın yoxdur, deyir, onu sorğuya salınıb gətirməyə. Niyə? Mən ailəmdən artıq oğlan idi, General Hikmət Həsənov. Ya Fuad, mən ailəm Fuad Ağayevin əlində ölübdü. Hikmət deyir ki, vur öləsi oğlanı öldürəm. Niyə? Haqqını deyirdi ona görə. Yavaş ya, xahiş ilə uzaqlaşdırın, nə qadınlar? Niyə? Mən balama necə ox verməliyəm? Mən balam qəbul eləsi ki, göyə kimin yanına gedirəm. Hanım siz nə zəhmət olmaz. Hər bir dövlətdə, istəfilli dövlətdə bir hərbçinin arvadı uşaqları görün nə günlərə qoyur. Ay sir. Hə? Biz balalarımızı istəyirik. Biz balalarımızı istəyirik. Hə? 5 il idi mən ailəm erməni külləsini atdı, balalarım ilə döyüşürdü. Erməni külləsini atdı, axıdı mənə başlıyor. Mənim belə qalmalıydı. Götürün, xaç edin, aparın, aşağıdır. Şəhid uşağı deyək, qoy bir sözünü deyilsin. Cavan ailədir, gör iki dənə yetim balası qalıb. Onun bayaqdan sözünü deyirdi. İki dənə körpə oğlu qalıb. Allah rəhmət eləsin. Mənim iki oğlum var, ikisi də hərbiçidir. Birini tutublar, 17 il iş veriblər. Birinə də o qədər işgəncə veriblər ki, mən o uşağı 3 ildir maliyyə elədirəm. Hələ ona verilən işgəncələrin heç bir xeyri yoxdur da işgəncələrə görə. Ayağına baxırsan, bircə dəqiqə. Bircə dəqiqə. Birini həbs edirlər, birinə işgəncə verirlər. Birinə işgəncə veriblər, birinə də 17 il iş veriblər. Bu dəqiqə mənim oğlum o işgəncə verilən uşağım. 26 yaşı var. Nəyi gəldirdilər mənə? Elə bilmirəm, elə varı. Nəyi də otur, bunu da mən deyir ki, sus. Mən deyir ki, onlara pul gəzmişəm, da otur balama bax. Nə pul gəzmişəm, mən balama yedim, pul gəzmişəm. Güllətən oğlan balaları idi. Dəstirində bu ildə mükafatı. Bu ildə Hikmət Həsənov deyib ki, ölür qoyun müdaxilə eləyib, bu öləsi oğlan da ölür. Deyib, vurun ölsün. Niyə? Deyib ki, şərəfsiz cəmatın balalarını qırmayın. Qoyun, məruz eləyəcəm. Hara məruz eləyəsinə yetim. Hara? Məruz eləyəsi bütün müdafiə hazırlayırsın, qatil dəstəsi. Bilirəm ki, haqqımı tələb eləyirəm da. Mən balalarım əsgərə gedəcək zaman kimi Zəratan şəhiddir deyəndə mən cavab verə bilmirəm balalarıma. Dəstində də nə qədər olar axı? Mən balalarıma, bibi, mən balalarım hər gün belədir. Dayısın toyunda axırın kasetini, mən balalarımı dayısın toyun kasetində baxır. Yuxudan ayrılır.
məhkəmənin qərarı. Məhkəmə mən saxta sənəm. Mən məhkəmə saxta qərar verib. Mən ailəmin ölümü təsdiqləyirəm. Ay millət, mən heç kimə sübut eləyə bilmirəm bunu. Mən ailəmin tam günahsızlığım mən sübut eləyəm ki, mənim də bu qərarı. Amma məhkəmə mən saxta qərar verib. Bizim balalarımız günahsızdır yani. Bizim balalarımız da günahsız işgəncə verir. Niye başta diyorum? Niye? Bak bir ay, iki ay, üç ay, üç yıl, altı aydı. İki, üç yıl, altı aydı. Ben bana atıyorum. Niye? Aparın da aparın gedin. Da aparın gedin ki ben gitmirəm. Aparın gedin ki balalar kimindir ki ona bırakılıyıp gedirler. Bir araştırsın da kreflar kimdir. Gitmirəm. Başta diyorum. Ben bugün kabul gelmişim. Ben gitmeye gelmişim. Ben gitmeye gelmişim. Gitmirəm. Ben uşaqlarım qeydində sizə qalmaq düşünürəm. Siz qalın. Düşkünürəm, mən sözünü... Mən haqqımı tələb edirəm. Mən haqqımı alana kimi, mən ana haqqımı alana kimi susmayacağım. Ya mən balalarımın haqqı veriləcək. Uşaqlara görə hər hansı müavinət alırsınız? Mən pensiya kəsir. Neyirəm mən o pensiyasını? Hər uşağa 240 manat. Hə? Bunu yolda başına dönüm, bunu yolda yıxılıb ölənə də verirlər də elə ki, atasız qaldı. Mən bu gün hərbiçi balası böyüdürəm, deyəm bu heç kimə çatmayacaq. Niyə? Hə? Mən uşağıma ad verəcəkdir. Ya ad verəcək, ya bu dövlətdə qanımı tökəcəm onların qabanına. Vəssalam, ayrı yolu yoxdur bunun. Mənim qanımı tökərəm onlar əsgərə qoy verməyəcək. Bax, biz mənim oğlum Erməniyə əsir düşəsi olsaydı, hərbiçini satmayıb, işgəncə altında ölsəydi milli qəhrəman adalardı. Bəli. Bugün vəziyyətdən asılı olaraq öz ermənilərimizi öldürdü. İçin çoba şəhidliyim tələb. Öldürməyik də, bəlkə erməni görəsə deyəsin. Mənim oğlum elincə işgəncə eləyiblər oğlum. Mənim şərəfim var, qeyrətim var deyib ölən oğlandım. Bir dənə söz yoxdur qarşısında. Hamısına dedizdirib işgəncə altına çıxardı. Amma canın adına qurban verən oğuldu. Mən də o yolda canımı qurban verəcəm. Mən də o yolda canımı qurban verəcəm. Balam yaşayıb verəcəm. Deyim burdan, onu deyim ki, bax, prezident dedi ki, ya deməli, gedin bu uşağın şəhidliyini verin. Onu deyirsin, bir kəlmə adlı da versin ki, sizin balalarınızın adlısı çağırdan azdır. Bizə belə məhkəmə müraciət çağırıcı signal eləsin. Azın, ya ki, şəhidliyini verərəm mənim. Şəkiyə gəldi, xəstəxananı açıb işləməyəm, həmin olacaq bir evin yoldaşıyam. Getdim ki, heç nə istəmirəm icra hakimiyyətindən. Bir dövlət olaraq, mən bugün haqqımın sözümü mən prezidentdən çatdırım. Çatdırıb prezidentdən, bəlkə mən balalarımın atasının adını versin. Nə istəyirəm ki? Deyir məhkəmənin qərarını görür. Hansı məhkəmənin? Hansı məhkəmədən danışıram? Hə? Məhkəmə yoxdur. Burada məhkəmə işləmir. Məhkəmə sifarişlə gedir. Hansı məhkəmə? Deyirəm ki sizə bax, ay jurnalistlər, ay polislərimiz, ora çıxıram, dalaşıram, döyüşürəm, əlgələr, telegramalar, hər şey. Prezident dedi ki, artıq dəyişik telegramı düşəm. Elədim. Səhər nə deyib onu eləmişəm. Ama cavab yoxdur. Yox. Ara gedin, yox istəyir. Mən yazdım cavab göndərir ki, mən xanıma yazmışam cavab gəlir ki, erməni cümləsi deyənə, mən ailəm 5 il idi erməni cümləsinin altında işləyirdi, bir dəfə qolumuna sinir çıxmışdı 2013-də. 2013-də. Sonra da qabağına şey düşmüşdü, hərbistən qabağına. 5 dəqiqədə gecikdirdi, orada ölmüşdülər. Adı soyadı. Deyirəm, gözləyəydim, bəlkə erməni cümləsi deyəydi, niyə öldürürdü? Niyə? Adı soyadı. Mən ocaq verdiyim Rəvarə Səlim qızı. Ocaq verdiyim Ruslan, həyat yoldaşıyam. Bu da bunun balalarıdır. Bax, baxsınlar, ki kimin balalarıdır. Biləsiniz deyirəm, bax, o da deyir, mən də deyirəm. Ya mənim babamın, ya bu uşaqların atasının şəhidliyi veriləcək, ya da biz burada özümüzü öldürtdürəcəyik, ya öləcəyik. Ot tök, bizi ölümlə hədələyirlər. Amma sonuna qalır. Bizi kim? Ben yaşayıramsa, kimdir mənə hədələyir? Ölmürəmsə. Hə? General Hikmət Əsərov kimdir mənə hədələyir? Hə? Mən şəratdırır. Onlar kimdir mənə şəratdır? Bəs səsimi öldürdülər də. Səsimi kəs. Nə kəs səsimi? Mənim ailəmin qatilinə 120 maddəsi verilmədi. Mənim ailəmi bilə-bilə təsdiqlətmişəm 6 dənə hərbiçi. Yazılı surətdə ərizəsi var məndə ki, sənin ailəni Hikmət Əsərovun əmri ilə Fuad ağayı döydü, öldürdü. O bir neçə hərbiçilərə cinayət çatılmışdı. Onlara cinayət çatılmışdı. Nə cinayət çatılmışdı? Onlara iş verilmiş, öldürmüş. Onlar da Fuad ağayı və Fuad ağayı nə bir təşkil etdi? Hə?
Mənim şəxsən ailəmin qatili 120 maddəsini almalı idi. Niyə vermədilər? Mən prokurora deyirəm ki, prokurora. Bakıdan prokuror gəlibdir, məni müdafiə eləyir hələ. Prokuror kimdir, məni müdafiə eləyir. Prokurora deyirəm ki, mənim ailəmin qatilindən niyə qəsdən qadam qəsdən 120 maddəsini qoymamsan? Deyirsən kimsən ki, deyir o sualı mənə ver. Dedim nətər mən həmin hərbiçinin erməni cümləsinin altında işləyən hərbiçini almadıyam. Sən kimsin ailəsi deyil? Hə? Dördünə. Sən ama, sən ama. Fuad ağa yerə demişsən ki, bir dənə ocaq verdiyim nörümün boynuna götür, sən işini güncüllədim. Budur prokuror. Budur. Mərək qalanımız açdırıcı. Bütün əsəblərim oyaq. Xanım düşündən zəhmət olmaz. Nə qədər bu qədər sənətləri, nə qədər bizi yola verəsizlər, nə qədər? Bu qədər hərbiçilər qabağında, nə qədər sənət qoyuram qarşılarına, o sənətə baxan yoxdur. Gələ, xanım.